Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin ASAN Səyyar xidməti Sabirabadda da fəaliyyətə başlayıb. Səyyar xidmətin həyata keçirilməsinin əsas məqsədi dövlət xidmətlərinin sakinlərə daha rahat, yeni və innovativ üsullarla təqdim etməkdir. Səyyar şəkildə göstərilən xidmətlər Ədliyyə və Daxili İşlər Nazirlikləri, Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsi, Dövlət Sosial Müdafiə Fondu və Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən təqdim olunur. Səyyar avtobuslar vasitəsilə artıq 7000-ə yaxın, 7000 insana xidmət göstərilmişdir. Səyyar avtobusların fəaliyyətə başlaması üçün bütün şərait yaradılmış və vətəndaşlarımız daha asan formada, daha rahat formada bu xidmətlərdən istifadə edə biləcəkdir. 10 dəqiqə ərzində gəldim, sürücülük vəsiqəsini aldım, budur, gedirəm.